Abşeron rayon icra hakimiyyətinin başçısı İradə Gülməmmədova Xırdalan şəhər Cümə məscidinin ərazisində inşa edilməkdə olan mərasim evində aparılan inşaat işlərinin gedişi ilə tanış olub. Kompleksin layihəsi əsasında görülən işlərlə bağlı məlumat verilərək bildirilib ki, daxili imkanlar hesabına inşa edilən mərasim evi bu istiqamətdə olan çətinliklərin aradan qaldırılmasına kömək olacaq. Qeyd edilib ki, iki mərtəbədən ibarət olan mərasim evinin birinci mərtəbəsində artıq son tamamlanma işləri aparılır. Tikinti işləri ilə tanışlıqdan sonra icra hakimiyyəti başçısı Dindarlar və Xırdalan ağsaqqalları ilə görüşüb. Görüşdə respublikada aparılan islahatlar, yenidən qurma layihələri barəsində danışan İradə Gülməmmədova Abşeron rayonunda həyata keçirilən böyük abadlıq quruculuq işlərindən söz açıb. Xırdalan şəhərinin su kanalizasiya sisteminin yeniləndiyini önə çəkən rayon rəhbəri şəhərin avtomobil yollarına asfalt örtüyünün vurulması ilə bağlı prezidentin sərəncam imzaladığını vurğulayıb. Bütün bu layihələrin Xırdalanın gələcək inkişafına böyük töhfə verdiyini deyən İradə Gülməmmədova Abşeron əhalisinin sayının artaraq 500 mini ötdüyünü qeyd edib. Onun sözlərinə görə, əhalinin artımı ilə əlaqədar yaranan tələbatları qarşılamaq üçün lazım infrastruktur layihələri həyata keçirilir. Öz növbəsində rayon ağsaqqalları və dindarlar savab əməllərə, milli dini dəyərlərimizin qorunub saxlanılmasına göstərdiyi qayğıya görə Prezident İlham Əliyevə razılıqlarını bildirdilər, ən xoş arzularını ifadə etdilər. Sakinlər Xırdalanın inkişafı istiqamətində ölkə başçısının verdiyi sərəncam və tapşırıqların böyük əhəmiyyət daşıdığını qeyd edərək rayonun günü-gündən inkişaf etdiyini bildiriblər. Elvin Qudratov, Nizami Rəsulov, Kamil Quliyev, Dünya TV.